Xavər Əmiroğlu Məmmədov Bakı Mühəndisliyi Universitetinin rektoru vəzifəsindən azad edilib. Unikal xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Yaqub Maksimoğlu Piriyev Bakı Mühəndisliyi Universitetinin rektoru təyin edilib. Bundan əlavə İlham Bahaduroğlu Hüseynov da Sumqayıt Dövlət Universitetinin rektoru vəzifəsindən azad edilib. Prezidentin digər sərəncamı ilə Rüfət Eyvazoğlu Əzizov Sumqayıt Dövlət Universitetinin rektoru təyin olunub. Qeyd edək ki, Yaqub Piriyev bu sərəncama dək Elm və Təhsil Nazirliyinin aparat rəhbərinin müavini olub. Həmçinin o, nazirlikdə şöbə müdürü vəzifəsində çalışıb. İlham Hüseynov isə Təhsil İnstitutunun direktoru işləyib.